Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyinin gəmilərin uzaq məsafədən tanınma və izləmə milli mərkəzinə təhlükəli hidrometeoroloji hadisə haqqında xəbərdarlıq daxil olub. Bu barədə Oxu24 Coma agentlikdən məlumat verilib. Məlumatda deyilir ki, bugün axşam saatlarından başlayaraq Xəzər dəniz akvatoriyasında şimal-qərb, şimal küləyi 13-18 arabi 20-23 metr, sonraki inkişafda isə 25-30 metr sek güclənəcək. Dalğanın hündürlüyünün 3.05-5 metrə çatacağı proqnozlaşdırılır. İyulun 27-si axşamdan 29-una kimi isə şimal-qərb küləyinin 19-24 arabi 28-33 açıq dənizdə 35 metr kimi güclənəcəyi gözlənilir.